Bugün sizə Adsız Qəsəbənin adlı problemlərindən danışacaq. Bəli, səhv eşitmədiniz. Adsız Qəsəbə. Suraxanı rayonunda Romana ərazisində yerləşən bu qəsəbənin əhalisinin əksəriyyətini veteranlar təşkil edir. 30 ilə yaxındır mövcud olmasına baxmayaraq, gözdən, könüldən uzaq qalıb. Sakinlər deyir ki, qəsəbəmiz Suraxanı rayonuna tabidir. Elə deyirlər, amma nə adı var, nə unvanı. Buna görə də 21-ci əsr olmasına baxmayaraq, nə telefon, nə internet xətti çəkdirə bilmirik. Bunlar bir yana, heç kanalizasiya xəttimiz də yoxdur. Kanalizasiya ilin günü bu vaxtında yoxdur, şambalar dolur, koronavirus. Əsas buradan qidalanır, bax, artır tökülür. Yollarımız bərbatdır, marşrutumuz yoxdur. Zibil maşınlarının biz öhdəsindən gələ bilmirik. O zibilin şirəsini axıda-axıda gedir o yana, gedir bu yana xəstəlik yayır. Nə icra hakimin nümayəndəsini, nə yerli qəsəbə sovetinin nümayəndəsini, nə də bələdiyyə nümayəndəsini biz görə bilmirik. Bura ad qoysunlar, buranın nümayəndəlisi olsun, bu cəmaatın dərdinə yananı olsun, heç biri də yoxdur. Ondan əlavə, böyük marketimiz var, marketin qabağında gətiriblər, kimsə bir qarası putqası qoyub, kənd təsərrüfat məhsulları sadır, xəstəlik yayır. Biz nətər koronavirusla mübarizə aparırıq. Bəs sizin belə problemləriniz olanda hara şikayət edirsiniz? Valla heç adam tapmırıq şikayət eləməyə. Güya bizə baxan Suraxanı rayonudur, yeni Suraxanıdır. Onlar da öz dərdləri ilə, öz odları ilə. Bizə sahib yer duran da yoxdur, şikayətimizə qulaq asan da yoxdur. Nə də ki, elə o dərəcədə bacarığımız yoxdur, onlayn harasa şikayət eləyə, bizim internetimiz, zadımız da yoxdur. Allahın bir telefonunu çəkdirə bilmirik, nömrə yoxdur, şıqafda yer yoxdur. Hamısı problemlər yığılıb üst-üstə həllini gözləyir. Vacib həllini gözləyən məsələlərdir. İntihası nə dərdimizə yanan var, nə sözümüzü eşidən var. 2000-ci ildə veteranlar üçün paylanmış yer. Ən birinci problem kanalizasiyadır. 2000-ci ildən bu ildə 2020-dir. 20 ildir kanalizasiya yoxdur burada. Yol bərbat günündədir. Hələ bunu, bu yolu özümüz düzəltmişik. Biz təzə bura köçəndə salafan bağlayırdıq, bilənçi salafanla gedirdik. Salafanla gedirdik ki, asfalta çıxaq, oradan da başqa bir ayaqqabı giyinək. Bizim halımıza yanan yoxdur. Xahiş edirəm, deməli, icra hakimiyyəti, bələdiyyə gəlsin, baxsın və bizim kanalizasiyamızla məşğul olsunlar. Bax, telefonu çəkmirlər. Qoy deyim də çağır. Neçə yerə şikayət eləmişəm, telefon çəkmirlər. Nə deyim oxu? Məcbur edirlər. İndiki dövrdə də məcbur edirlər ki, onlayn dərs keç. Çıxmasın, onlayn dərs keçməyə internetimiz yox. Telefon ala bilmirik. Canım sadəcə. Körpə şoxlar keçir. Yol pis gündədir. Öz cibimin pulu ilə. Bir də qonşular görür. Asfalt yonuğu vermişəm. Sonra... Canım sadəsin. Zibilliyi öz cibimizin pulu ilə zibil tökürlər oraya dikə, külək vurur, hamısını tökür aşağıya. Bir-bir yığırıq. Dubarə, şambalar var burada. Hamısı dolur, cəmatın imkanı yox çəkməyə. 20 gündən bir dolur. Dolur, basır ki. Cəmatın da imkanı yox çəkdirə. Nə deyək, bundan artıq nə deyə bilərik? Ların yerini düzətsinlər. Hər yanda zibil yedirələri var. Bizdə yoxdur. Təkarı yoxdur. Zibil yedirəsinin təkarı yoxdur ki, o yazıqlar dartı o yana bu yana. Başqa nə deyəm? O başdan əllərində flot zibili bura gətirirlər. Bir kilometrdən bir yeşiklər. Məktəbin qapısını buradan bağlayıblar. Bu pasyol qanındır məktəb. Pasyol qanındır dikilir. Burada qapı var idi. Qapını bağlayıblar. Məqsəd nədir? Məqsəd odur ki, o başdan bir dənə giriş olsun. Bir dənə giriş olsun. Bu məktəb pasyolkanındır. Pasyolka da buradır. İndi bağlayıblar. İndi buradan uşaq gedə bilən deyil. Məcburdur çıxsın maşın yoluna. Maşın yolunda da qazası olacaq, profqası olacaqdır. Min bir xəta törəyəcəkdir. Hazır buradan qapı qoyulub, buradan da uşaq rahat burada yaşayan buradan gedərdi. Orada yaşayan da oradan gedərdi. Neçə ildir bu məktəb istifadədədir, yol buradaydı. Bax, bu zibil xana, qızım, bir kilometrdən bir yeşik qoyublar, sınıq salxaq yeşiklərdir. Onları götürüb boşalda da bilmirlər.
Televizorda biz baxırıq, deyirlər təzə yeşiklər gətiriblər. Onlardan niyə bura qoymurlar? Mən başmış olacaq. Alıb verirlər. Camaça. Elə bu 21-ci əsrdə elə bu dağda gəlsin. Piyada gəlib orada astanovkada marşruta minəcək. Azur oradan gedər, düz köşək rahat gedər də camaça. Burada nə qədər sakindir? Bax bu sayını deməyim. Yəni təxmini. Təxminən hardasa bir 400 evdir qızım. Heç müraciət etmişsinizmi ki, məhz sizin belə deyə, məhəllə üçün marşrut ayrılsın? İmzalar toplamışıq, şikayətlərə getmişik, nə qədər yazmışıq, elə deyirlər ki, gələn ilin nə planına salacaq, 20 ildir gələn ilin nə planına salacaq, hələ də bunun nəticəsini görmürüz. Bak, şəhər icra hakimiyyəti buranın veteranlar üçün ayrılır. Veteranlar üçün ayrılır, bu da veteranlara... Qarabağ şəhər əlilərinə, bir də o müharibə əlilərinə, Çernobıl üstlərinə, bax belə insanlara ayrılmışdı bu 50 hektar ərazi. Gəlsən.